Hər birinizə salamlar. Kanalıma və videoma yenidən xoş gəlmişsiniz. Nə xoşdur sizi ikinci dəfə burada görmək. Bugünümüzün mövzusu yenə çox maraqlı bir mövzu olacaq. Hansı ki, niyə insanlardan asılı qalırıq və niyə bağlılıqlarımızı insanlar həyatımızdan çıxsalar belə davam etdiririk? Mən düşünürəm ki, bu da eynən bundan əvvəlki mövzu qədər çox əhəmiyyətli mövzulardan biridir. Elə isə mövzuya keçid eləyək. Nədir bağlılıq? Biz uşaqlıqda normal şəkildə, normal uşaqlıq keçirdən bir insan olaraq valideynlərimizdən hər bir duyğunu normal səviyyədə almalıyıq. Və bu duyğuları artıq yetəri səviyyədə almadığımız müddətcə artıq duyğuların davamını insanlarda axtarmağa başlayırıq. Məsələn, diqqəti əgər valideyndən ala bilməmişiksə, artıq o uşaqlıq dövründə olan boşluq, diqqət boşluğu. Növbəti dövrlərdə, həyatımızın növbəti dövrlərində qarşımıza insanlar vasitəsilə çıxır. Və bu insanlar gəlib bizə diqqət göstərmirlər. Əksinə, bizdən diqqətlərini çəkərək, sanki bizə o boşluğa güzgü tuturlarmış kimi hərəkət edirlər. Və buna görə də biz artıq əgər şuurumuzu həqiqətən bir üst mərtəbəyə qaldırmışıqsa və algımızı açmışıqsa, anlayırıq ki, bu insanlar niyə bizim həyatımıza gəlir? Niyə davamlı eyni insanları həyatımıza çəkirik? Məsələn, spesifik bir mövzu ilə gedir. Əgər bir insan daim sizi həyatda gözlədirsə və sizin ondan alacağınız bir xəbər olsun, ya mesaj olsun, daim gözləməkdəsinizsə, demək ki, uşaqlıqda ya gözlədilmisiniz valideynlər tərəfindən, ya da yetəri qədər diqqət görməmisinizdir. Diqqət mərkəzinizi orada axtarırsınız və o insan da sizə diqqət göstərmədiyi müddətcə artıq ondan asılı vəziyyətə düşürsünüz. Çünki sizin proyeksiyanız onun üzərindədir. Yəni, valideyn proyeksiyanızı artıq ona köçürtmüsünüz. O sizin üçün bir sadə insan deyil də, artıq bir valideyn proyeksiyasıdır və bunun nəticəsidir ki, siz ondan qopa bilmirsiniz. Çünki valideyndən qopmaq çox çətin bir anlayışdır bizim psixikamız üçün. Və artıq şuuraltı elə zənn edir ki, siz o insandan qopduğunuz zaman valideyndən qopacaqsınız və buna görə də bu çox ağırlı şəkildə, hətta yüksək səviyyələrdə, paranoid səviyyədə belə gəlib çata bilər. Çünki dediyim kimi, valideyndən qopmaq beyində xəyanət funksiyasını aktivləşdirir. Beyin düşünür ki, sanki mən ondan qopsam valideynimə xəyanət edəcəm. Bu da bizim üçün çox böyük yıxımlardan biri olar. Və siz artıq bu vəziyyətlərə düşdüyünüz zaman valideyninizi görməyə başlayırsınız və siz burada həqiqətən sevinməlisiniz ki, bu hadisələrlə qarşılaşırsınız. Nə zaman ki, qarşılaşmırsınız, siz özünüzdə olan boşluğu görə bilmirsiniz. Amma bunları gördüyünüz zaman artıq hara baxacağınızı bilirsiniz və o insanlara qopmaq üçün, onları təşəkkür edib buraxmaq üçün bir sizə necə deyərlər, şans yaranır və siz onları sevgi ilə buraxmalısınız ki, onlar sizin üçün bir dərs verməyə gəlirlər. Bu həyatda zaten hər kəsin bir missiyası var. Mənim missiyam, mən tutalım ki, mən diqqətçil bir insanamsa, amma gedərəm kiminsə qarşı çox diqqətsiz hərəkətlər eləyərəm və yaxud da onunla danışarkən ona qarşı hörmətsizlik eləyərəm. O demək deyil ki, mən belə bir insanam. Sadəcə o insana güzgü tutmaq üçün energiyalarımız bir-biri ilə məç olmağa başlayır, yəni uzlaşmağa başlayır. Və beləliklə mənim içimdə olan o hissiyat, o tərəf aktivləşir nə zaman ki, mən o insanı görürüm. Və bu da mənim həyatımda missiyalardan biridir. Artıq imzalanmış missiyalardan biridir. Səslər çox gəlir. Və belə olduğu təqdirdə artıq mən bu missiyamı yerinə yetirmək üçün o insanla üzləşirəm və üzləşdiyim zaman da ona güzgü tuturam. Bax, sənin bu hissəndə zəiflik var və sən bunu görüb qəbul etməlisən. Artıq o insan bunu görüb məndən uzaqlaşmırsa, burada anlamalıyıq ki, o valideyndən asılılıqdır. Yox, sağlam insan bunu görüb artıq uzaqlaşmalıdır. Və artıq belə deyim, bir gözlənti ən çox, maksimum 6 ay davam edə bilər. Və bu 6 aydan sonra artıq hələ də qopa bilmirsinizsə, hələ də o insandan ayrıla bilmirsinizsə, yəni burada baxmalınız gərəkən ciddi bir məsələ var. Və bunu necə düzəltmək olar? Əsas məsələlərdən biri, düşünürəm ki, artıq bura qədər anladınızsa, zaten məsələnin yüksək bir faizi həll olmuşdur. Mən hər zaman deyirəm ki,
bir məsələni həll etməyin ən yaxşı yolu o məsələni dərk etməkdir həqiqətən. Dərk etmədiyiniz müddətcə zaten həll eləmək olduqca çətin olacaq. Ona görə də gəlin bunun həll mərhələsinə də diqqətlə baxaq. Biz nə öyrəndik? Valideynimizdən nəyə ala bilmiriksə, onu xaricdə axtarmağa davam edirik və o axtardığımız şey bizə verilmədiyi müddətcə də asıllıq yaranır. Asıllıq olduqca da o insandan qopmaq bizim üçün dəhşətli dərəcədə çox çətin olur. Və bunu həll etməyin yolu həmin insanda hansı duyğudan və nə ilə ondan asılı qaldığımızı tapmaq və o asılılığı valideynlə uzlaşdırıb valideynə məktub yazmaq. Belə deyək, məsələn, mən spesifik bir nümunə üzərindən çəkirəm. Daim gözlədilən insanlar, daim kiminsə nəyinizsə cavabını olsun, mesajını olsun və yaxud gəlməyini olsun gözləyən insanlar valideyni də nə vaxtsa çoxca gözləyiblər və bu gözləmə artıq onları insanlardan asılı vəziyyətə salır. Məsələn, tapdım. Mənim atam tutalım ki, məsələn deyirəm, məni uşaq vaxtı gözlədib və bu gözlətməni artıq mən atamda çox gözlədilmişəm, ondan yetəri qədər diqqəti görə bilməmişəm, daim onu gözləmişəm və bunu proyeksiya edirəm kimin sözlərinə, partnyorun olsun, dostun olsun, hər kiminsə. Və tapandan sonra artıq atama məktub yazmalıyım. Əziz atam, mən artıq anlayıram ki, bu yazdığım, bu yaşadığım hər şey sənin proyeksiyanmış və mən sənə aidliyimi sübut etmək üçün səni daim ətrafında yaratmaq üçün bu situasiyalarla qarşılaşmışam. Və indi anlayıram ki, mən zaten sənə aidəm və bunu sübut etmək üçün heç bir şeyə ehtiyacım yoxdur. Artıq bunu yazırsınız, bunu yazdıqdan sonra biraz rahatlama və şuuraltınıza bir fərqindəlik gələcək. Bu fərqindəlikdən sonra, təbii ki, bunu valideyninizə vermirsiniz, sadəcə yazıb özünüzdə saxlayırsınız. Bu fərqindəlikdən sonra artıq demək olar ki, bu insanları gördükdə tanıya biləsiniz və tanıya bildikdə də artıq niyə asılı qaldığınızı öyrənə biləcəksiniz. Və ümid eləyirəm ki, asıllıqlarınız və qaranlıqlarınız çox asan bir şəkildə həll oluna bilən olar və həyat yolunuz daim işıqlı olar ki, bu qaranlıqlardan asanlıqla keçib gedəsiniz. Belə gününüz uğurlu olsun, sağ olun.